Tarix yazan qəhrəmanlarımızı tanıtmağa davam edirik. Bu dəfə yaşı az qəhrəmanlığı böyük şəhidimiz Orxan Dənziyevin həyat yoluna nəzər salacağıq. 18 yaşlı gedimiz 3 ayın əsgər olmasına baxmayaraq, döyüş meydanında bir cəngavər kimi döyüşüb. Düşmənin nəfəsini kəsə-kəsə mərdliklə doğma torpaqlarımıza doğru addımlayıb. O inamlı addımlar onu şəhidlik zirvəsinə yüksəldib. Şəhid Orxan Dənziyev döyüş meydanındakı şücaətinə görə ölümündən sonra Vətən uğrunda medalı ilə təltif olunub. Şəhid Orxan Dənziyev cəmi 18 yaşı var idi. Dili az gəlsə də o, qürurla yaşadığı 18 ilə uşaqlığını, məktəb illərini, əskəri xidmətini, ən əsası şəhidlik zirvəsini sığdırdı. Əskər kimi getdiyi ordu sıralarında xidmətini yalnız 3 ay davam etdirə bildi. Çünki həyat amalına çevrilən Qarabağ həsrəti, vətən sevgisi onu haqq davamıza səslədi. Orxan Dənziyev yaşının az olmasına baxmayaraq, müharibənin ilk günündən əynindəki hərbi formanın haqqını verdi. İllərlə qəlbində daşıdığı qisasını düşmənin nəfəsini kəsməklə aldı. Vətən olan sevgisini isə ucaldığı şəhidlik zirvəsi ilə sübut etdi. Axırıncı dəfə o mənlə ayın, oktyabr ayın 1-i əlaqə saxladı. İdi Ağdamdayam, sonra ayın 4-i o şəhid olur. Ayın 7-si xəbər çatdı, mən getdim Lənkərana, analiza götürdülər. Ayın da 15-i gətirdilər, dəfin elədi. 2020-ci il iyulun 29-unda həqiqi hərbi xidmətə yola düşmüşdü. Qismət olar, Qarabağı azad edib qaydarıq. Son dəfə ailəsi ilə sağollaşanda bu sözləri dilə gətirmişdi. Orxan vətən müharibəsində arzusunu gerçəkləşdirdi. Diplomunu əlinə almadan silaha sarıldı. Özü görməsə də zəfər tarixinə adını əbədi olaraq həkk etdi. Üstünə örtüldü uğrunda canından keçdiyi üç rəngli bayrağımız. Bir bacım da oğlu, ondan onlar iki nəfər getdilər. Deyir, xala, biz gedirik Qarabağı alacaq. Amma gəl indi hansımız bayrağa büklə, hansımız sağ qala. O bacımın oğlu iki dəfə yaralandı. Bu şəhid oldu. Üç ay qoynuna sığınıb keşiyini çəkdiyi Ağdam torpaqları Orxanın şəhidliyinə şahid oldu. Son dəfə havasını ciyərlərinə çəkib, başını qoyduğu torpaq ona əbədi qucaq açdı. Ruhun şad olsun. Şəhid əskər Dənziyev. Aynur Etbar qızı Zaur İsmailov, ATV Xəbər.